بسم الله الرحمن الرحيم. Dördüncü misal. Peygamber sallallahu aleyhi ve sellemin əsirlərə əziyyət verməməsi və onları azad etməsidir. Əsir bilirsiniz nədir? Bir qədər əvvəl səninlə vuruşan, əlinə fürsət düşdüyü təqdirdə səni qətlə yetirməyə hazır olan birisi, qəddar düşmən, lakin beləsinə, hətta beləsinə Peyğəmbər sallallahu aleyhi ve sellem rəhm edərdi. Rasulullah sallallahu aleyhi ve sellem sahabələrinə əmr edərdi ki, əsirlərlə yaxşı davransınlar, onlara işgəncə verməsinlər. Özləri yediyindən onlara yedirsinlər. Və bəzən onları azad etməyi sahabələrinə tövsiyə edərdi. Rəvayət edilir ki, Bənu Hanifənin böyüklərindən olan Sumamə ibn Əsəl əsir düşür. Sahabələr onu məscidin dirəklərindən birinə bağlayırlar. Belə edirlər ki, onu alçaltsınlar. Peyğəmbər sallallahu aleyhi ve sellem gəlib Sumaməni bu halda görəndə dərhal sahabələrinə onu azad etməyi buyurur. Sumamə sərbəst buraxıldıqdan sonra məscidin yaxınlığındakı xurma bağına gedib orada qüsl edir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına qayıdıb onun əlindən tutur və deyir: Əşhədu ən la ilahə illallah və ənnə Muhammedən Rasulullah. Sonra davam edib deyir: Ey Muhammed, yeryüzündə ən çox nifrət etdiyim adam sən idin. İndi isə artıq ən çox sevdiyim adam sənsən. Ən çox nifrət etdiyim din sənin dinin idi. İndi isə bu din ən çox sevdiyim bir dindir. Diqqət edin, qardaşlar. Mərhəmət qəlbləri necə yumşaldır, necə döndərir, necə haqq yola yönəldir. Əsirlərə mərhəmət göstərməsinə dair Məkkənin fəthi böyük bir məktəbdir. Məkkənin fəthi günü hər tərəfdən İslam ordusu Məkkəyə daxil olur. Artıq Məkkəlilər mühasirədə hamısı da Peyğəmbər sallallahu aleyhi ve sellemin əsiri idilər. İstəsəydi onların hamısını qətlə yetirərdi. Lakin Rasulullah sallallahu aleyhi ve sellem sərkərdələrə tapşırır ki, elan etsinlər. Desinlər ki, kim evin içində oturub bizə qarşı silah qaldırmayacaqsa, onlar hamısı əminəmanlıqda olacaq, onlara heç kəs dəyməyəcək. Halbuki, o Məkkəlilər sahabələrin bir çoxunu işgəncə vermiş, bəzilərinin hətta yaxınlarını qətlə yetirmiş, mallarını əllərindən almış, özlərini də yurdlarından qovub çıxarmışdılar. Bütün bunlara baxmayaraq, Rasulullah sallallahu aleyhi ve sellem yenə onlara mərhəmət edir. Və bu səbəb olur ki, Məkkəlilər İslamı qəbul edir. Həmin vaxt ibrətamiz bir hadisə baş verir. Peyğəmbər sallallahu aleyhi ve sellem Osman ibn Talhəni çağırtdırır yanına, Kəbənin açarlarını ondan götürür, Kəbənin qapısını açır, girir Kəbədə ibadət edir. Sonra çıxır, Osmanı yanına çağırır. Deyir, ey Osman, yadına gəlirmi? Hicrətdən əvvəl mən səni çağırdım, xahiş elədim ki, Kəbənin qapılarını açasan, içində ibadət edim. Sən onun qapısını mənim üçün açmadın. İmtina etdin. Dedin ki, sənin üçün bu qapını aça bilmərəm. Sənin gətirdiyin din bizim dədə-babalarımızın dininə müxalifdir. O zaman mən sənə dedim ki, ey Osman, əgər elə bir zaman gəlsə ki, Kəbənin açarları mənim əlimdə olsun və mən onu istədiyimə verim, o zaman Qureyşlərin halı necə olacaq?
Osman deyir ki, mən dedim ki, həmin vaxt Qureyşlər gərək zəlil, rəzil olsun ki, Kəbənin açarları səndə olsun. Kəbənin ixtiyarı sənin əlində olsun. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, xeyr, həmin vaxt Qureyşlər izzət içində olacaqlar. Yəni, hamısı İslamı qəbul edəcək. Və Kəbənin açarları mənim əlimdə olacaq və mən onu istədiyimə verəcəm. İstədiyim də sənsən, ey Osman. Mən bu açarları sənə təhvil verirəm. Qiyamətə qədər sənin ailəndə qalacaq. Və kim o açarları sizdən alarsa, Allah yanında zalim hesab olunar. Baxın, qardaşlar, Rasulullah sallallahu aleyhi və səlləm nəfsinə görə intiqam almadı. Əksinə onu əff etdi, ona mərhəmət göstərdi və ona bu açarları həvalə etdi. İndiyə dək bu açarlar Osman ibn Talhənin ailəsindədir, radiyallahu anhın.